Salam, Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Diqlas açılandan sonra 4-5 ay kirayə pulu alınmayacaq. Bunu jurnalistlərə açıqlamasında İqtisadiyyat Naziri Şahin Mustafayev bildirib. Nazir hər şeyi yanan sahibkarlara 1% ilə kreditlər veriləcəyini də deyib. Bu arada Prezident İlham Əliyev zərər çəkənlərə ilkin olaraq 3 milyon manat vəsaitin ayrılması barədə sərəncam verib. Diqlas Ticarət Mərkəzində iş bərpa edildikdən sonra sahibkarlardan 4-5 ay icarə haqqı alınmayacaq. Bundan sonra isə onlar uzun müddət digər iş adamları ilə müqayisədə 20% az icarə haqqı ödəyəcəklər. Bunu jurnalistlərə açıqlamasında İqtisadiyyat Naziri Şahin Mustafayev bildirib. Bundan başqa nazir qeyd edib ki, gələn həftədən Diqlas Ticarət Mərkəzindəki yanğından zərər çəkmiş sahibkarlara pul ödəniləcək. Ödənişlər dövlət başçısının ehtiyat fondundan ayrılan ilkin vəsait hesabına olacaq. Bundan başqa nazir əlavə edib ki, sahibkarlara illik 1% ilə güzəşli kreditlər verilə bilər. Sabiq deputat Hüseyin Abdullayev və onunla ittiham olunan şəxslərin cinayət işi üzrə ibtidai istintaq başa çatıb. Hüseyin Abdullayev, anası Zeynəb Abdullayeva və digərləri barəsində toplanan cinayət işinin materialları baxılması üçün Bakı Hərbi Məhkəməsinə göndərilib. Sabiq deputat Hüseyin Abdullayev və onunla ittiham olunan şəxslərin cinayət işi üzrə ibtidai istintaq başa çatıb. Hüseyin Abdullayev, anası Zeynəb Abdullayeva və digərləri barəsində toplanan cinayət işinin materialları baxılması üçün Bakı Hərbi Məhkəməsinə göndərilib. Cinayət işi məhkəmənin sədri Həbib Həsənovun icraatına verilib. Cinayət işi üzrə Hüseyin Abdullayev və anası Zeynəb Abdullayevadan başqa Həbib İbrahimov, Xalid Əliyev, Namiq Babayev, İntiqam Süleymanov, Pərviz Kazımov, Zahar Quliyev və Nazim Əliyev də təqsirləndirilən şəxs qismində tanınıb. Təqsirləndirilən şəxslərdən bəziləri Dövlət Sərhəd Xidmətinin əməkdaşlarıdır. Bu səbəbdən cinayət işi Bakı Hərbi Məhkəməsinə göndərilib. İş üzrə zərər çəkmiş şəxs qismində 28 nəfər tanınıb. Məhkəmənin hazırlıq iclası aprelin 2-sinə təyin edilib. Videobloger Mehman Hüseynov Index Awards 2019 mükafatına namizəddir. Bu barədə bloger öz Facebook səhifəsində məlumat paylaşıb. Senzura indeksi Beynəlxalq Jurnalist Təşkilatının məlumatında qeyd olunur ki, Mehman Hüseynov mətbuat azadlığının pozulduğu Azərbaycanda jurnalist və hüquq müdafiəçisidir. O, korrupsiya və insan hüquqlarının pozulması əleyhinə reportajları ilə tanınır. Mehman Hüseynov 400 iddiaçı arasında 16 nominantdan ibarət siyahıya düşüb. Bu barədə bloger öz Facebook səhifəsində məlumat paylaşıb. Namizədlər arasında Əfqanistan, Kamerun, Kolumbiya, Misir, Nigeriya, Səudiyyə Ərəbistanı, Serbiya, Türkiyə, Ukrayna və ABŞ nümayəndələri də var. Beynəlxalq Bankın həbsdə olan sabiq rəhbəri Cahangir Hacıyevin bacısı Əminə Hacıyeva Heydər Əliyev adına Beynəlxalq Hava Limanında saxlanılaraq geri qaytarılıb. Bildirilir ki, Əminə Hacıyeva Gürcüstana getmək istəyirmiş. Cahangir Hacıyevin bacısı Əminə Hacıyeva Bakı aeroportunda saxlanılıb. Bu barədə Əminə Hacıyeva özü açıqlamasında bildirib. O deyib ki, Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıq Mübarizə İdarəsində qardaşı Cahangir Hacıyevin işi üzrə istintaq aparılarkən 2 il əvvəl onun da ölkədən çıxışına məhdudiyyət qoyulub. Bu məhdudiyyətlə əlaqədar əvvəlcə yerli məhkəmələrə, daha sonra Avropa Məhkəməsinə şikayət edib. Avropa Məhkəməsi ötən il dekabrın 13-də onun şikayəti üzrə qərar verərək ölkədən çıxışına məhdudiyyəti hərəkət azadlığının pozuntusu kimi qiymətləndirib. Bu ilin yanvarında 2 saylı Bakı İnzibati İqtisadi Məhkəməsi yenidən bu məsələyə baxıb. Hakim Xariq İmanov məhdudiyyət qərarını qanunsuz hesab edib. Məhdudiyyətin götürüldüyünü nəzərə alıb müalicəyə getmək istəyirdim. Hava limanında sərhəd xidmətində bildirdilər ki, Daxili İşlər Nazirliyi tərəfindən məhdudiyyət qoyulub, deyə Əminə Hacıyeva bildirib. Əminə Hacıyeva martın 28-də Prezident İlham Əliyevə və Daxili İşlər Naziri Ramil Subova məktub göndərib. Nazirdən ölkədən çıxışına məhdudiyyət qərarının ləğvini xahiş edən keçmiş bankirin bacısı prezidentdən də kömək istəyib. Şərurlu İsfəndiyar kimi tanınan oliqarx tikinti maqnatı İsfəndiyar Axundov şəhid ailəsinin evini əlindən alıb. Situasiyaya müdaxilə edən Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva şəhid ailəsinin evlə təmin olunması üçün göstəriş verib. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva şərurlu İsfəndiyar kimi tanınan tikinti maqnatının qaldırdığı iddia əsasında pulunu ödədikləri halda mənzili məhkəmə qərarı ilə əllərindən alınan şəhid ailəsi ilə bağlı yaranmış situasiyaya müdaxilə edib. Mehriban Əliyevanın göstərişi ilə aprel döyüşlərində şəhid olmuş polkovnik leytinant Sənan Axundovun ailəsinə yeni mənzil verilib. Məlum olub ki, Heydər Əliyev fondunun nümayəndələri bugün şəhidin ailəsi ilə görüşüb. Sənan Axundovun ailəsinə bildiriblər ki, Mehriban
Mehriban Əliyevanın tapşırığı əsasında onların problemi həll olunur və Bakının Nərmanov rayonunda ailəyə yeni mənzil verilir. Xatırladaq ki, şəhidin hələ sağlığında hissə-hissə 53 min manat ödəyərək aldığı 50 kvadrat metrlik mənzil Şərurlu İsfəndiyar kimi tanınan oliqarx tikinti maqnatı İsfəndiyar Axundovun iddiası əsasında məhkəmə qərarı ilə əllərindən alınıb. Bu məsələ geniş ictimai rezonans və oliqarxa qarşı haqlı hiddətlər yaradıb. Son günlər şəhərin müxtəlif ərazilərində avtomobillərdən oğurluq olması xəbərləri artıb. Bəs bu oğurluq hallarının artmasının səbəbi nədir? Ətraflı növbəti sujetimizdə. Son günlər şəhərin müxtəlif ərazilərində avtomobillərdən oğurluq olması xəbərləri artıb. Təkcə son 3 gündə azı 40-a yaxın avtomobildən şüşələri qırılmaqla oğurluq halları baş verib. Sakinlər artıq avtomobillərinin təhlükəsizliklərini necə təmin edəcəklərini bilmirlər. Bəs bu oğurluq hallarının səbəbi nədir? Əlbəttə ki, bunun nəfsinə sahib çıxa bilməyənlərdir, amma çoxları düşünür ki, buna səbəb insanların sosial durumunun ağır olmasıdır. İşsizliyin olması, günü-gündən artan qiymətlər və bunun fonunda çıxılmaz vəziyyətdə qalan vətəndaşlar, bunun üzərinə banklara borclu olan şəxslərin vəziyyətini də gəlsək, durumun nə yerdə olduğu məlum olur. Gəl ki, cəmiyyətdə ayrı düşünənlər də var. Buna səbəb kimi polisin axtarışlarının nəticəsiz qalması və bu tip cinayətlərin üstünün açılmamasını göstərənlər də var. Nə deyək? Ehtiyat igidin yaraşığıdır deyərək yenə də ehtiyatımızı özümüz saxlayaq. Martın 29-unda Viyana'da Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri görüşüb. Görüşün detalları barədə məlumat verilmir. Martın 29-unda Viyana'da ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Elmar Məmmədiyarov və Zöhrab Naçakanyan arasında görüş keçirilib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Mətbuat xidməti görüşün detalları barədə məlumat vermir. Bugünlük bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.